Ötən həftə Avrasiya İttifaqının Rusiyanın Kazan şəhərində keçirilən toplantısı zamanı Ermənistanın başnaziri Nikol Paşinyanın Zəngəzur danışıqlarında gizli şəkildə iştirak etdiyi iddia edilib. 10 noyabr bəyanatına əsasən reallaşmağa ən yaxın olan məsələ kimi Zəngəzur dəhlizinin istifadəyə verilməsi planı Kazanda keçirilən toplantı zamanı Paşinyanın sözü gedən gizli iştirakı ilə bir qədər də həllinə doğru önəmli addım kimi yadda qaldı. Ermənistanda bütün diqqətlərin yönəldiyi parlament seçkiləri ilə əlaqədar hələlik erməni ictimaiyyətindən gizli saxlanılan görüşdə fakt qarşısında qoyulan Paşinyanla bu təmasda vacib razılaşmalar əldə edilib. Ehtimal olunur ki, 2021-ci ilin dekabrın 1-dən ən gecici 1 yanvar 2022-ci ildən Azərbaycanın Naxçıvanla birləşdirən Zəngəzur avtomagistralı açılacaq. Təxminən eyni vaxtda Ermənistandan İrana və Rusiyaya nəqliyyat işə düşəcək. Bununla da 10 noyabr bəyanatına uyğun olaraq ilkin mərhələdə Zəngəzur magistralı, sonra isə dəmiryolu xətti işə düşəcək. Təxribatlar baş verməsə bütün bunların regionda göstərilən zamanlarda reallaşacağı qaçılmaz olacaq.